ən yüksək səhnələrə qalxacaqlar, Azərbaycan bayrağını Türkiyədə olduğu kimi qaldıracaqlar. Buradan fürsətdən istifadə edib bir daha da bütün yeni rütbələrimizə, Türkiyədə də xüsusən də təbrik olunanlara, bayrağımızı ucaldanlara və o bayraqların hazırlanmasında və bizə xüsusi hədiyə verilməsində Burcu xanıma təşəkkürümü bildirirəm və onun simasında bütün bizim dəyərli klub üzvlərimizə və o cümlədən də iştirakçılarımıza bizim o Azərbaycan futbolkalarını arxasında birlik olan futbolkalarının hazırlanmasına görə dərin minnətdarlığınızı bildirirəm. Qeyd eləmək istəyirəm ki, Türkiyədə olanlar və artıq Türkiyədə olmayanlar, amma ən böyük əks səda salmış, ümumiyyətlə Azərbaycanda səs salmış videolardan birində görürsünüz ki, Azərbaycan bayraqları ilə hamı eyni futbolkalarda olduğu halda olan bir insanlar, yəni bu doğrudan çox qürur verici bir məqam idi. Ən çox yadda qalanlardan da, iştirakçılardan bir soruşurdu ki, ən çox yadda Türkiyədə olan konferansdan nə yadda qaldı? Və o da qaldı ki, biz bax Azərbaycanın xəritəsi üzərində olan futbolkalarda liderlərimiz özləri hazırlamışdılar o futbolkaları, özləri danışmışdılar, özləri sifariş vermişdilər. Buradan onlara dərin təşəkkürümü bildirirəm. Hətta aeroporta gələndə dedilər, tatlaqlı sizindir. O qədər qürur hissi duydum ki, yəni heç bilmədim nə vaxt elədilər, nə elədilər. O futbolkalarda qəşək 2XL razmerini zakaz eləmişdilər mənə. Qəşək rahat da giymişdim. Çox sağ olun, təşəkkür edirəm. İrina xanımın da idarə müəllimin də adından sizə dərin minnətdarlığımızı bilirik. Arıqlamış amma 2XL-dir. Göründə arıqlamasa da 3XL olardı yəqin ki. Çox gözəl idi ən azından, çox bəyəndim və səs salmışdıq və bütün o ax geyimdə olan bütün ölkələrin təmsilçilərindən nümayəndəliklərin arasında seçilirdik o Türk-Azərbaycan bayraqları ilə, əlimizdə olan o xüsusi Türk-Azərbaycan bayrağı ilə də. Çox sağ olun hər bir kəs, təşəkkür edirəm sizin hər birinizə. İnşallah Portuqaliyada da, bax bunu təkrarlayarıq. İnşallah Azərbaycanımızın bayrağını bir daha da ucaldarsınız. Mən buna 100% əminəm, buna inanıram, bilirəm. Təki sağlıq olsun. Ona görə də yaşa Azərbaycan.